Xocalı faciəsinin 25-ci il dönümündə Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Kitabxanasının əməkdaşları Wikipedia səhifəsinə yeni məqalələr yerləşdiriblər. Elektron resurslarla iş şöbəsinin əməkdaşlarının səyi ilə indiyə qədər Azərbaycan dilində olan bir sıra məlumatlar İtalyan, İspan, Fransız və Alman dillərinə çevrilib. Mərkəzi Kitabxananın Beynəlxalq və İctimaiyyətlə Əlaqələr şöbəsinin müdiri Mübariz Göyüşlünün məlumatına görə son günlərdə milli qəhrəmanlar Albert Agaronov, Əlif Hacıyev, Əliyar Əliyev və Vəzir Orucev haqqında məqalələr 4 dilə tərcümə edilərək Wikipediyaya yerləşdirilib. Qeyd edək ki, Mərkəzi Elmi Kitabxananın 2015-ci ildən başlayan fəaliyyət göstərən sərbəst elektron resurslarla iş şöbəsinin əməkdaşları son bir ayda Wikipediya səhifəsində Azərbaycanla bağlı 300-ə qədər önəmli məlumat yerləşdiriblər. Bu, Azərbaycan haqq işinin Xocalı faciəsində baş vermiş hadisələrin, Qarabağ problemi ilə bağlı hadisələrin, Azərbaycan xalqının qəhrəman oğulları ilə bağlı onların həyat yolu, tarixi göstərdikləri şücayət, milli qəhrəmanlarımızın göstərdiyi şücayətin dünyaya çatdırılmasıdır. Nümunə olaraq, mən xüsusən bu milli qəhrəmanlar sırasında Əlif Hacıyevin adını çəkmək istəyirəm ki, bilirsiniz, o Xocalı hadisəsi zamanı, Xocalı aeroportunun qorunması zamanı çox böyük qəhrəmanlıq göstərdi ki, onun qəhrəmanlığı həm Azərbaycanda, həm də dünyada tanınması vacib bir məsələdir.